Kardeşler bir daha hamını salamlayıram. İnşallah bu da bizim bu yolumuzda hazırdı. Demek olar ki tamamlandı. Buradan biraz yolumuz çatmayıp bir 10-15 metre yer kaldı asfalta kadar. İnşallah oranı da tamamlayarak Allah'ın köməkliyindən. Burada kardeşlerimiz de buradadır. Zöhrəbəm oğlu buradadır. Zöhrəbəm oğlu da cəmiyyətimiz öz salamların deyər, öz sözlərin deyər. Eşidirik əmi oğlu sənə. İşlə əlaqədar gələbilirim. Yəni bu 3 gündə bu işlərimə görə çox sevinirəm. Aflan, aflan. Bu profilində iştirak edənlər Allah sənə ruzularına bərəkət versin. Çox gözəl, çox qəşəng. Kim bu təşəbbüsü yaradıb, Allah ona can sağlığı versin. Ölənlərini rəhmət eləsin. Çox gözəl. Bu görülən işlər ürəyəsizi işlərdir. Uşaqlar da lapatka ilə, texnika gücündən öz güclərini əsirgəmədilər. Çox sağ olsunlar, çox var olsunlar. Allah ruzularımıza bərəkət versin. Bu işlər uzun ömür olsun. İnşallah, inşallah. Sağ ol qardaş, sən də çox sağ ol. Çox sağ olun. Zamı qardaşımız da buradadır. Zamı qardaşımız da bizim çağırışımıza gəlib. Çox sağ olsun. Zamı qardaşımızı da ki, bildiyiniz kimi zəhməti bizim kəndimizdə böyükdür. Qəbirstanlığımızın təmizliyi işinə zamı qardaşımız baxır. Hər belə yana işlərdə inşallah bizə köməkdir. Kömək də olacaq yəqin ki, axıra qədər. Zamı qardaşımız da bir kəlmə desin. Zamı, eşidirik səni də. Mən də bu cəmiyyəti salamlayıram. Sağ olsunlar. Bu uzun ömürlü olsun bu kollektiv. Bu yolların da görürsün ən gözəl yollarıdır. Bəyənilsin. Sağ ol zaman. Çox sağ olsun. Sağ ol. İnşallah sağ ol. Axıra qədər durar. Allahın köməyi. Allah sənə ömür versin. Zəhvər sən də gəl bura. Sən də gəl bura bir kəlmə deyinə. Salamat olsun. Siz də salamat olun. Hamısı qardaşlardır. Allah canları sağ eləsin. Ağsaqqallı, böyüklü, kiçikli, cavanlı hamı kömək eləyir. Allah təşkilatçılara da can sağlığı versin. Allah sizin qazancınızı bir əmin eləsin. Allah sizi qorusun hamınıza. Hamıza can sağlığı arzulayırıq. Çox sağ ol Zəfər sənə. Sağ ol, Allah razı olsun səndən də. Çox sağ olun qardaşlar, hamı sağ olun. Bütün kəndimizə inşallah həmişə belə xeyir işlər, bir olmaq, birlikdə olmaq inşallah. İnşallah belə çağırışlarımız olacaq. İndi yəqin ki, qardaşlar hələ vərdiş eləməyiblər, amma belə birlik çağırışlarımız olacaq. Hamı da yəqin ki, sağ olsun, gəlib belə kömək eləyib. İşlərimizi görəcəyik inşallah. Sağ olun, Allah razı olsun sizə.